Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov növbəti səyyar qəbul görüşünü keçirib. Görüş Corat qəsəbəsində yerləşən 7 nömrəli tam orta məktəbdə baş tutub. Görüşdə Şəhər İcra Hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, regionlara sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hər tərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. Bu illərdə regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramlarının uğurla icrası nəticəsində ölkənin makroiqtisadi göstəricilərində şəhərimizin xüsusi çəkisi yüksəlib, sahibkarlığın inkişafının daha da sürətləndirilməsi, istehsal və emal müəssisələrinin fəaliyyətinin bərpası və genişləndirilməsi, iqtisadi və sosial-mədəni infrastruktur obyektlərinin yenidən qurulması istiqamətində uğurlu nəticələr qazanılıb. Şəhər rəhbəri qeyd edib ki, ilin əvvəlindən Azərbaycan iqtisadiyyatında baş verən müsbət dəyişikliklər ölkəmizin iqtisadi potensialının gücləndirilməsində, sosial infrastruktur layihələrinin həyata keçirilməsində, insanların rifah halının daha da yaxşılaşdırılmasında mühüm rol olub. Zakir Fərəzov bildirib ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb, mövcud problemlərin həlli istiqamətində tədbirlər planına uyğun olaraq addımlar atılır. Vurğulanıb ki, Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüş keçirilir, onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Qeyd edək ki, vətəndaşların konstitusiya hüquqlarını daha yaxşı təmin etmək üçün müstəqillik illərində formalaşan qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir. Ulu öndər Heydər Əliyevin demokratik hüquqi dövlətimizin əsaslarını yaratmaq üçün başladığı böyük işlər onun ideyalarını əzmlə həyata keçirən prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Qəbulda sakinlər də çıxış edərək onlara göstərilən diqqət və qayğıdan danışıblar. Bildirilib ki, son bir neçə ayda sakinlərin rifah halının daha da yaxşılaşması üçün prezident İlham Əliyev tərəfindən imzalanan fərman və sərəncamlar hər kəsin ürəyincədir. Şəhər sakinləri həmsinin Sumqayıtda həyata keçirilən abadlıq, quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Bütün bunlara görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Daha sonra sakinlər onları narahat edən problemləri bildiriblər. Sakinlər tərəfindən bir sıra küçələrin asfaltlanması, küçə işıqlarının quraşdırılması, köhnə su xətlərinin yenisi ilə əvəzlənməsi və digər məsələlər səsləndirilib. Sakinlərin təklif, müraciət və şikayətləri dinlənilib, qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.